Əsgərə var Reyhan Tofiq qızı, Naxçıvandan gəlmişəm, Culfa şəhərindən. Evimizin içində izah vurdular ki, xalan rəhmətə gedib, çörək yiyən yerdə. Getdik ki, həqiqətən rəhmətə gedib, bastırmağa qoymadılar. Dedilər, bu deyəsən, boğazında xət var, cinayətdir. Araşdırdılar, adamı tutdular. Xırda rayonda da bir-birinə pıç eləyəndə eşidilir. Əlaqələr telefon zənglərindən zadını araşdırdılar, adamı gətdilər üzü gözü cırmaq. Bunu tutdular, təbrik elədi, yasa gəldilər, təbrik eləyirik, tapıldı. Culfada hələ istintaq belə örtülü şey qalmayıb. Biz də sevindik ki, çox şükür, tapıldı. Ondan sonra biz, bunun adamına töküldü, gəldi Bakıdan. Qardaşın balalar burada yaxşı yerlərdə işləyir. Tutulanın, bəli. Biri prezident aparatında işləyir. Bir burada iş adamıdır, buradan vəkil, necə lazımdır bunu, qutardılar, eşdə başladı, əlin qolun salladı, gəzdi gözümüzün qabağında. Dedi, ay bala, bura xırda yerdir, bizə gözdağı verməyin. Niyə belə eləyirsiniz, biz də insanlıqda? Dedi, bu dəqiqə, oğlun gətdi, yeri gir quyun içində, salla quyun içində binamız, oğlun öldürmüşsən, kəndiri tap gədi. Xəşəndazı verdi əlinə, göndərdi iki gün küllüyə uşağı. Uşaq yazıq, əsr oldu, əsr deyir, qaybala, bu adam ana öldürən dər, bunu niyə belə edirsiniz? Başın çırpıb daşa qanıyıb uşaq, tir-tir-tir-tir, yazıqdır, niyə belə edirsiniz? Ölən uşağın. Hə, onda sizsiz, mənə deyir, sənin yoldaşındır yaqın. Adamsız mənəm də, yazıq, yəsiz mən. Əlinə qoluna qandalı vurdu, bastı içəri, gəldi ev qapını bağladı, saldı bizə işiyə, iki gün yatdıq işdə. Tərbiyəsi sözlər, təpiklər bizə. Anamı ağ bitsə yarvada. Açarı verdi iki axtar. Dedim, mama, sənin qanın yaxsısa da açarı vermə. İçəri girər, bir şey atar, deyər elə bunlardır. Nəsə, anam yatdı padiyezdə, qonşu Əhməd iki gün buna çay istədilər qonşudan. Çay gətir. İçirlər, vururlar, nınay-nınay tutublar padiyezdə. Ağ bitsə yarvada oturub aşağıda. Qaldıq, itin zülümün verdilər bizə. Ondan sonra yoldaşımı gətdilər. Beş dənə polis maşını. Şov çadırlar, dişlər durmur üstündə belə eləyir, tir-tir titirir. Ha, giriz, aç qapını, anama deyir, aç. Biz cinayətkar deyirik, biz qanun ilə iş görürük, bax, hər şey qanun ilə. Qoxma, o biri otaqlara da girməyəcəyik. Oturduk, burada oturub, yoldaşım da belə eləyir, şaqqaşaq, o qədər döyüblər. Bunu şeytan alladıb. Şeytan bunu adamı niyə allasın, durduq yerdə. Demirlər ki, arlanına şeytan nətə alladıb, belə şeytan alladıb. Gəldim, səsimi çıxatmadım, dedim, mənə ondan betər eləyənlər. Gəldim bura, ondan sonra öyrəndim ki, şeytan bunu ne təalladıb. Bu güya içib, mədəsə apret olunan adam. Qapını gedib döyüb, xalamın cumub üstünə 61 yaşında qoca arvadın güya o qədər seks olub mənim. Xalım tübürgəsi əlində. Cavan adam bana güya təcavüz eləyib, xalam da deyib, arvada deyəcəm ha. Sən başlayıb bunu boğmağa, sonra da güya bu o qədər, içən adam baxınca onu ayıq olar. Başlayıb bunu isti suyu qaynadıb, oturub burada spets, isti suyu qaynadıb, töküb bunun üstünə cinayət etsin, qazı da açıb, evdə də nə var aparıb, evdə də yas verməyə pul yoxdur əlimizdə. Deyirəm, abala, bu adamın pulu yoxdur, evdə yas verməyə pul yoxdur. Get deyir, 20-30 dənə şəkil tap gəti görüm, bunun həqiqətən boynunda qızılzad olur. Rəsmi bizə də deyirlər, oyun oynayırlar. Başımıza açmayan oyun qoymadılar. Axırı da bu yoldaşıma burdan şikayət elədim axırı, məcbur dedim, bəlkə elə öldürüblər içərdə, burda Nizam müəllim var, Naxçıvana baxır. Ki, bəl, qoy anam bir geçsin, görsün bu adamı, gedib yoldaşıma nə deyiblər? Deyib də qızı ilə, ay, olmasan, arvadını gətirə burda təcavüz eləyərək bu idi, almasın. Görün, bunlar insanlıqdan necə çıxıb, erməni bunlardan yaxşıdır. Burda da gəlmişəm, iki aydı burda. Qalmışam kiçələrdə, bəl, yay paltarında, yay tapışqasında. İnsan insan olsa bir yazığı gələr, da deyərək iki aydır bu yazıq adamdır, qalıb küçələrdə. Naxçıvanın polisist deyir ki, sənin qızınla arvadığı gətirib təcavüz eləyəcək. Bəli, təcavüz eləyəcək. Yoldaşıma deyiblər. O qədər də döyüblər, sağ qol işləmir orə. Yəni, bu insanlar insanlıqdan da çıxıb, vəhşi olublar. İndi iki aydır gəlmişsiniz burada sizinlə bağlı. İki aydır, yox, başa dönüm. Belə biz sizdən başqa mənə dinləyən yoxdur. Dünən oturmuşam orada, məcbur da utandıqlan sizi görüblər. Məni çağırıb ora, çağırdı. Sizsiz gəlmişsiniz Naxçıvandan, hə? Apa deyirlər, boynunu alıb. Dedim, mən də işi batırsam, döyülsəm, boynumu alarım da. Bir belə dedim, zülüm olar. Yaxşı, baxarıq, hə, get. Dünən tezdən geliblər bizim vəkilə. Vəkil çağırıb qıraqda bizimkilər ki. Hə, vəkil də qorxur, özündən qorxur, vəkil neynəsin, deyir, məni təzik edib, salar, içəri, məni ondan beytər üçün. Bir sigaret apar gətirib bu vəkil.
bunu elə tutmuşuq, siqaret aparsın gəlsin. Vəssal. Ah, deyirəm avala. Bəbə adam adamla olub. Mən zəng eləyirəm, vəkillik eləyirəm. Əhbər qardaş, mənim yoldaşım sizlə olub. Bəli deyirəm. Yazmışam səsin. Bəli deyir, mənlə olub. Ay bacı, başa dönüm, məni çağırırlar, təzik eləyirlər, deyir. Demə mənlə olub. Niyə deməsin? Mən deyir uşaq saxlayıram mən. Dindar adamam. Yo, o yoldaşım kimlə olub o? Mən niyə deməyim? Axı mən çağırır gündə o adamı təzik eləyir. Oynadır, səni belə eləyərəm, durma şahat, niyə durmasın? İndi sizin yoldaşınız... İçərdə, saxlayıb içərdə. Naxçıvanda içərdə. Ha, içərdə, döyür öz keflərindədir. Nə foqqa var, çıxadırlar başına. Axı, birindən qorxulağı olar, eləməzlər. Kimlə? Ağa da özlədi, ağacan da özlədi. Arvad olamı, açam göstərəm canımı, necə tərbiyəsi sözlər mənə, əxlaqsız. Bu yaşıma çatdım, onunla mən eşitmədim. Dedim, valla, bən niyə belə eləyirsiniz? Ay, pozqun qadın deyir, ay, tərbiyəsi. Mən onunla da deyən mərəm, ey, burada cəmadə elə işidir. Nə sözlər, nə sözlər mənə? Ki, alın boynuza, başınıza oyna çarıq. Millət kömək eləsin, xalqı qeyrətli oğlanları. 100 min onlar verib, 150 min də mən verim, yoldaşımı qutarım. Da bəsdir, yeməyə öyrəniblər, da bəsdir da. Bizim də sümüklərimizi da yeməyəcəklər ki.